Bu günləri də Yusuf surəsinin təfsirin qoyuruq kənara. Yəni o təfsirə qayıdacam. Yəni surəni bitirməli inşallah. İnşallah. Amma vacib məsələlər var ki, arada haşiyəyə çıxmağa məcbur qalacaq. Deməli, Qurani Kərimdə ayə var. Bismillahirrahmanirrahim. وَأَذِّنْ فِي النَّاسِ بِالْحَجِّ يَأْتُوكَ رِجَالًا عَلَى كُلِّ ضَامِرٍ يَأْتِينَ مِنْ كُلِّ فَجٍّ عَمِيقٍ صَدَقَ اللّٰهُ الْعَلِيُّ الْعَزِيمُ. Deməli, ayənin tərcüməsi, məzmunu nədir? Əzzin xəbər verir. Səsvi çatdır insanlara həc münasibəti ilə, yəni həccə gəlsinlər. Hətta hədisdə var ki, İbrahim əleyhissalam deyir ki, insanların hamısına mənim səsim necə çata bilər? Allah Teala buyurur ki, səndən əzan, minkəl əzan, minnəl bəlağ. Səndən səsvi elə bir, deyək, həc qəsdi ilə ucaltmaq, bizdənsə çatdırmaq. Sənin işin olmasın. Sən səsvi çıxar, onu İbrahim əleyhissalamın zamanında olan insanlara Allah neyir, çatdırır. İndi necə çatdırır, nə təhər çatdırır, Allahın qüdrətində şək şübhəmiz, şükür Allaha ki, yoxdur. Deməli, yətukə. Deməli, Kəbə evi var, İbrahim əleyhissalam Kəbə evini bərpa eləyib. Allah demir, yətunə iləl Kəbə, gəlsinlər Kəbə evinə. Allah deyir, yətukə. Gəlsinlər sənin yanına, ey İbrahim. Həmən bu kaf şəxs əvəzliyi ki var, sən, bu şəxs əvəzliyin təfsirində təbərsinin, müfəssir təbərsinin məcmə'il bəyanda belə bir sözü var. Buyurur ki, uxtulifə fil muxatəbi bihi alə qavleyn. Deməli, sənin yanına, sən dedikdə kim nəzərdə tutulur? Deyir, Üləmalar arasında hədislərə əsasən ixtilaf vardır. Bir qisim deyir ki, sənin yanına İbrahim əleyhissalamın yanına. Bir qisim deyir, Peyğəmbərimizin yanına. Yətukə, yəni sən Peyğəmbərin yanına. İndi alimlər arasında olan ixtilafı qoyaq kənara, biz götürək məsumun yanına, yəni həcdə məsum. Yəni, Allah Teala'nın kəlməsini sağa-sola yozmasın bəziləri. Allah deyir, sənin yanına, Kəbəyə yox, Səfa Mərviyə yox, Ərafata yox, Minaya yox, filan yox. Deyir, həccə gələn kimin yanına gəlməlidir? Sənin. İndi o sən İbrahimdir, o sən bizim Peyğəmbərimizdir, o sən zamanəsində olan məsumdur, o mövzunu qoyuram kənara. Mövzumuz nədir? Allah həcci üçün, getmək üçün kafın yanına getmək lazımdır. Kaf, sən. Allah Teala deyir, sən. Cəmaatı çağır həccə, gəlsinlər sənin yanına. İndi onun yanına niyə gedirlər? O mövzunun sonunda aydınlaşdırılacaq. Deməli, ricalən insanlar, rical rəculun cəmidir, kişi deməkdir. Məqsəd ümum, həc vacib olan deyə şəxslər. Ələ kulli damir. Damir dəvədir. Dəvə. Dəvə üstündə gəlsinlər. Dəvədən də məqsəd minik. Adətən uzaq məsafəni. Deməli, ayənin sonunda gəlir fəccün əmiq. Fəcc əmiq yəni uzaq yol. Diqqət edin. Uzaq yol, yolu qət eləmək üçün hansı minikdən istifadə eləmək lazım idi o vaxtı? Dəvə. Deməli, uzaqdan və yaxından hər minik vasitəsi ilə İbrahim əleyhissalamın nidası, Peyğəmbərimizin nidası yetişən şəxslər hara getməlidir? Həccə İbrahimin və yaxud Muhammedin yanına getməlidir. Allahumma salli ala Muhammed və ali Muhammed. Və damir də aradan sıradan bir dəviyə deyilmir. O dəvə ki, uzun məsafəni qət etməkdən əldən düşüb, yorulub, arıqlayan dəvəyə deyirlər damir Quranda. Yəni, həc məqsədi ilə yol çıxıb, arıqlayıb, ətin töküb, zəifləyən dəvəyə deyilir nə?
damir. Yəni dəvə əldən düşsə də, minik əldən düşsə də sən neynəməlisən? Gəlməlisən Peyğəmbərin məsumun yanına həcc etməlisən. Bu mövzumuzun köküdür. İndi bu ayəni başa düşmək üçün müqəddiməyə ehtiyac var. Deməli, Qur'an-ı Kerimdə bir neçə ayədə, məsələn götürək Nisa surəsi 49-cu ayə. Salavat zikr edək Peyğəmbərə. Allahumma salli ala Muhammad wa ali Muhammad. Deməli, Bismillahirrahmanirrahim. Bəlillah yüzəkki mən yaşa. Haçlayan yalnız kimdir? Allah. Allahdır. Kimi istəyir, onu da neyir? Haçlayır. Bu Nisa surəsi 49-cu ayədə. Gəlirik Bəqərə surəsi 151. Demə. Və Cümə surəsinə də qayıdacağıq. Deməli, yuallimuhumul kitabə yüzəkkihim və yuallimuhumul kitab. Cümə 2-ci ayə. Huvəlləzi bə'əsə fil ümmiyyinə rəsulən minhum yətlu aleyhim ayatihi və yüzəkkihim və yuallimuhum. Bəqərə surəsində və Cümə surəsində kim paçlayır? Allah. Yox, Peyğəmbər. Rəsul, Allah Rəsulu göndərir, o Rəsul neynir? Yüzəkkihim və yuallimuhum. Onları paçlayır və onlara təlim eləyir. Deməli, birinci ayəmizdə Allah paçlayır. Bəqərə surəsində, Cümə surəsində Rəsul paçlayır. Sonra gəlirik Ənfal surəsinə. Bu çox maraqlıdır. Deməli, Ənfal surəsinin 11-ci ayəsi, mövzumuza aid olan hissə. وَيُنَزِّلُ عَلَيْكُمْ مِنَ السَّمَاءِ مَاً Allah-u Teala səmadan sizin üzərinizə nə indirir? Yağış, su. Ma, su deməkdir. Səma, yağış. Suyuna nə deyirik? Yağış. Nə üçün indirir? Səbəbin Allah izah edir özü. لِيُتَحِّرَكُمْ بِهِ O səma yağışının vasitəsi ilə sizi neyniyir? Paçlayır. İndi bir nəfər deyər ki, hə, burada qəribə nə var ki? Yəni, insanın bədəni çirklənəndə daxil olur hamama, orada duş qəbul edir, bədəninin çirkini neyniyir? Toz torpağını, natəmizliyi bədənindən neyniyir? Suyundan aparır. Burada qəribə nə var ki? Yürük hələlik heç nə yoxdur. Amma səbir. وَيُذْهِبُ عَنْكُمْ رِجْزَ الشَّيْطَانِ Və həmən o yağış suyunun vasitəsilə sizi paçlayır. Necə paçlayır? Şeytanın riczini, ricz. Ricz yox, r, ra, cim, sin yox. Ricz başqa. Ra, cim, za, ricz. Rəcəz də yox. Rəcəz olsa gedəcək şeir qisminə, şeirin bir növü var, meydanda söylənər, ona deyirlər rəcəz, o başqa. Və dəvənin tutduğu bir növ xəstəliyi var, ona da deyirlər rəcəz, ondan da işimiz yoxdur. Ric, sukun və za, ric, zun. Ric, zun, şeytan Quran-ı Kerimdə bir neçə cür izah olunur. Riczin bir mənası günah. Riczin bir mənası şirk, riczin bir mənası bütlərə ibadət, riczin bir mənası deməli, əzab, riczin bir mənası günah, çirk, şeytanın vəsvəsəsi. Bunlar hamısı Quran-ı Kerimdə müxtəlif yerlərdə ricz kəlməsi ilə nə olunub? İzah olunub.
İndi onların hamısını cəmələyə bir yerə. Deməli, səmadan Allah Teala yağış indirir, onun vasitəsilə sizi paçlayır və şeytanın riczini sizdən uzaqlaşdırır. Əhl-i beytdən niyə aparım? Riczi. Amma bizdənsə neyi aparır? Allah bizi də paçlayır. Əhl-i beytdən yutahhirakum təthirən nəyi? Ricz. Günahı göstərdi. Yox, indi riczlə riczin nə fərqi var? O özü bir dəryadır, ora getmir. Fəqət məlumat kimi verirəm. Allah əhl-i beytdən riczi paçladı və müsəlmandan, Peyğəmbər ümmətindənsə neyi paçlayır? Riczi. Orada Allah Taala iradəsi ilə paçlayır, burada isə nə ilə paçlayır? Yağışla. Yağışla. Yağış. Deməli, şeytanın vəsvəsəsini, günahı, mənəvi çirkinliyi ümumi şəkildə yağış vasitəsilə Allah Taala dirinirəm, paçlayıram. İndi o dəstəmaz vasitəsiləndir, o qusul vasitəsiləndir, o nə iləndir, ona da getməyin fikri səmtə. Deməli, üç məsələmiz var. Allahdır sizi paçlayan, bəlillah yüzəkki mən yaşar. Digər ayələrdə Rəsuldur sizi paçlayan, digər ayədə yağışdır sizi neyniyə? Paçlayan. Deməli, paçlanmağın yollarını Quran-ı Kerimdə öyrənir. Allah Teala niyə görə deyir ki, həcc zamanı sənin yanına gəlsin? Bax, diqqət et. Şəriətimizdə hər bir ibadətin bir səhihliyi şərti var. Bir də kamal, qəbul şərti var. Tamamlıq, kamallıq və qəbulluq şərti. Səhihliyi şərti başqa şeydir. Tamamlıq, kamallıq, qəbulluq şərti başqadır. Misal çəkirəm və mənə cavab verir. Məsələn, Əhməd namaz qılır. Dəstəmazı yerində, paltarı yerində və üzü qibliyə dayanıb, heç bir şəriət əhkamı baxımından bu adamda bir qüsur nöqsan yoxdur. Zalim bir mömini qovur, onu döymək, öldürmək istəyir, əziyyət eləmək istəyir. Həmən o mömin, məzlum, yetim qaçıb gizlənir, məsələn, mənbərin arxasında. Mən də həmən o Əhməd də dayanım orada namazını qılır. Şəxs daxil olur o qapıdan içəri, oranı axtarır, buranı axtarır, əlində qılınc, tapa bilmir. Əhməd barmağı ilə işarə edir belə. Minbərin altına barmağı ilə belə işarə edir. O da gəlir, yazığı tutur, oradan çıxarır, qafazlaya aparır. İndi Əhmədin namazının hükmü nədir? Cavab verin, görün. Batildir. Yox, batildir. Batildir. Ağan ölənlər ruhuna salavat çıxar. Şəriət baxımından bu Əhmədin namazı səhihdir. Çünki barmaq belə tərpətmək, namazda az hərəkət olar. Məsələn, Həzrət Əli Aleyhisselam namazda barmağın əlin neynir? Rüku halında. Dizindən götürür, neynir? İşarə eləyir fəqirə, miskinə, ki neynəsin götürür. Az hərəkət, diqqət edin, hətta mən müştihidlərimizdən risalələrdə olmayan bir istifta almışam. Hamısından, belə deyək də, tanınan və tanınmayan namaz halında sədəqə vermək müstəhəbdir. Ay maşallah. Yəni, kimsə namaz halında yaxınlaşsa, məsələn, girdi içəri və bunu adət halına möminləri namaz qılanlara zülm eləmək üçün istifadə eləmək olmaz. Təsadüfən, möhtacın biri daxil oldu, namaz qılır, məsələn, ehtiyacım var, çörək pulum yoxdur, əli sal cibivə, məsələn, bir manat, əli uzat, bu hərəkət bəyənilir.
bəyənilir, fətva var. Özdə tanıdığınız və tanımadığınız müştəhidlər. Xülasə. Deməli, harada qalmışdı görürüm? Batıl eləyirəm. Barmağı ilə işarə. Barmağımda. Namaz şəriət baxımından səhihdir. Batil deyil. Amma qəbuldu ya yox? Yox. Qəbul deyil. Yox, qəbul deyil. Niyə? Nəyə nədir ki? Günah elə. Zülm elə. Xəta yox. Günah elə. Mürtəkib oldu. O şəxsi döyəcəklər, o şəxsə əziyyət eləyəcəklər və s. onun işarəsi ilə barmaq. Başqa bir misal. Filan kəs dayanıb namaz halında, pəncərə də açıqdı. Namaz qılır, Bismillahirrahmanirrahim, Elhamdülillahi Rabbil Aləmin, naməhrəm keçir. Və naməhrəmə göz zinası ilə baxır. Bu adamın namazının hökmü nədir? Zahirən. Şəriət baxımından heç kim deyə bilməz ki, bu namaz batildir. Qiblədən dönüb, yox. Dəst namazı batil olub, yox. Filan şey olub, yox. Heç nə, yox, yox, yox. Neyniyib, fəqət göz zinası edib namazda. Heç bir alim deyə bilməz ki, bu adamın namazı batildir. Qəbul deyil. Alim nə deyə bilər? Bu adamın namazının bir qəpik qiyməti yoxdur. Qəbul deyil. Kamil deyil bu namaz. Tamam deyil bu namaz. Deməli, namaz əsnasında günaha yol vermək, o günah ki, batil eləmir. Qeyd elədim, göz zinası və böyük günahdır. Amma şəxs bu günahı elədirsə, namazı batil olmur. Məzlumun yerini işarə ilə göstərmək, namaz batil olmur. Amma şəxsin namazı nədir? Qəbul deyil. Bax, bəziləri bunu qarışdırır. Qəbulluq şərti, kamillik şərti başqadır. Səhihlik şərti nədir? Başqadır. Həc ziyarəti də bu qəbildən. Həc ziyarəti də bu qəbildən. Səhihlik şərti yerindədir. Risalələrdə olana əməl elə ehramdır, sonra təvafdır, səydir, təqsirdir, Ərafatda deyən, Minada deyən, şeytana daşat, qurbanıvı kəs filan elə, təvafin nisa filan hamısını elə, sənin həccün nədir? Səhihdir. Amma qəbuldur ya yoxdur. Sənin həccün kamildir ya yoxdur. Bəzi hallarda bilə bilmərik ki, qəbuldur, qəbul deyil. Sən hardan bilirsən Allahın qəbul eləyib eləmə sənə vəhim nazil olur bilirsən ya bilmirsən. Deyirik, xeyr, vəhiy zad nazil olmur. Amma əlamətlər var ki, o əlamətlərdən hələ vəhiy sahibi bizə təlim eləyib ki, qəbul deyil. Hansıdır? Bax, diqqət edin. Bax, bunu unutmayın. Paçılıq məsələsini unutmayın, qaydacaq. Əlimdə bizim ən möhtəbər kitablarımızdan biri Hürr Amilin və s. Şia kitabı. Həmən bu kitabda 14-cü cilddə hədisimiz var. Deməli, səhifə 320-dən gələcək bir neçə hədis oxumalıyıq. Təqribən 325-ci səhifəyə qədər, yəni iki vəz. İkinci babda həc bölməsində. Salavat zikr eləyə Peyğəmbərə. Allahumma salli ala Muhammad və ali Muhammad. Həccə gedirik. Və cəmaət həccə gedir. Həccə gedir. Amma bəzi məsələlər var ki, o məsələlərə nədir? Fikir verilmir. Və o, diqqət edin, o fikir verilməyən məsələ həccin kəmalından, tamamındandır və həccin qəbul şərtlərindəndir. Bax, diqqət edin, ən qədim kitablarımızdan birin nəzər üzə çatdırın. Cəvahirul Kəlam fi şərh şəraiəl İslam. Deməli, rəhmətli bizim ən əzəmətli müştəhidlərimizdən olub Şeyx Məhəmməd Həsən Cəvahiri. Cəvahirul Kəlam məşhur kitabdır
və fəqihlərin də demək olar ki, müraciət elədiyi kitablardan biridir. 234 il bundan əvvəl. 234 il bundan əvvəl. Qaydırır ora. Həmən zamanda yaşamış Şiyə məzhəbinin rəhbəri Şeyx Məhəmməd Həsən Nəcəfi Nəcəfdə məzhəbə rəhbərliyi edirmiş. Cəvahirül Kəlam kitabında buyurur. Deməli 20-ci cild səhifə 82. Ən-nususul amirə bi liqail imam əleyhissalam ba'dəl həc وأنه المراد من قوله تعالى ثم ليقضوا تفثهم وأنه تمام الحج دقت دير çoxlu hədislər var əmr eləyir dikkat edin nususul amira hədislər əmr eləyir ki həc ziyarətindən sonra biliqail imam əleyhissalam imamla nə etməlisən görüşməlisən Əmr eləyir ki, həc ziyarətindən sonra şəxs nə etməlidir? İmamını tapmalıdır. Mənim sözüm deyil, məzhəb rəisi Şeyx Məhəmməd Həsən Nəcəfi Cəvahirül Kəlam. Mən onun dəlilini gətirəcəm. Buyurur ki, həmən bu fikir hardan qaynaqlanıb? Bizim şəxsi tövsiyəmizdir. Şeyx Məhəmməd Həsən öz şəxsi rəyimi deyir. Deyir, yox. Bu, Quranda olan ayədir ki, əmr eləyir ki, həc ziyarətində imamı tapasan və onu tapmaq da həccin kamilliyi deməkdir. Həccin tamamı deməkdir. Əgər ona heç yadva düşməsin imam həcdə, həc səhihdir. Amma tamam kamal deyil. Sən kamil həc eləməmsən. Dikkat edin, bu aradan sıradan birinin sözüdür, ha? Cəvahiril kəlamın sahibi kimdir? Onun haqqında başqa elm əhlindən də soruşun. Deyir, hədislərdə var və kökü də Qurandadır. Həd surəsinin 29-cu ayəsi, ona da izah gətirəcəm. İmamımı tapdın, həccün oldu nə? Kamil və tamam. Bax, bayaq misal vurdum, ha? Namazda göz zinası eləmək, və namazda məzlumun yerini işarə ilə göstərmək. Həmən adamın namazı səhihdir. Qiyamət günü deyəcək, ya Allah, namazımın mükafatı deyiləcək ki, əksinə, sən namaz halında namazı batil eləməyən, günah eləmsən, gəl onun cəzasını çək. Namaz bunsa, qiyməti nədir? Yoxdur. Deməli, diqqət edin. Və bu sözü deyəndən sonra Qurandadır və Əhl-i Beytdən hədislər var. Həcdə imamını, imamla görüş əmr olunur Əhl-i Beyt tərəfindən. Sonra imam, diqqət edin, imam Cəfər Sadiq əleyhissalamdan və imam Baqir əleyhissalamdan hədis edir. Və mən hədisləri araşdırdım. Deməli, İmam Baqir əleyhissalamdan salavat zikr eləyir. Allahumma salli ala Muhammad, ali Muhammad. Kim tələsirsə, yəni icazəlidir, gedə bilər. Mövzunu tamamlayım, sonra namaz olacaq. Amma tələsən, namazın qılsın, geçsin. Bir daha salavat zikr eləyir. Allahumma salli ala Muhammad, ali Muhammad. Deməli, Hədisləri araşdırdım, iki imamımızdan hədis gəlir, müxtəlif ravilərin nəqli ilə. Bir imam Baqir əleyhissalamdan hədis gəlir, bir də imam Cəfər Sadiq əleyhissalamdan. Hər ikisinin məzmunu eynidir. Yəni, həc ziyarətində imamımı nə etməlisən? Tapmalısan, görüşməlisən. Hədisin biri səhihdir. Digər isə məhşurun rəyinə əsasən zəifdir. Deməli, Miratül Uğulu da gətirmişdim də onunla vaxt almayım. Əllamə Məclisi Sülkafiyyə şərhində Miratül Uğulda deyir ki, məhşurun nəzərində zəifdir.
Məhşura atanda, yəni mən özüm onu neynirəm, qəbul eləyirəm. İndi mən özüm də izah verəcəm. Və diqqət edin, eyni məzmunlu hədis. Misal çəkək, İmam Rızadan gələn hədisin sənədi zəifdir, amma İmam Zeynalabidindən gələn hədisin sənədi nədir? Səhihdir. Amma məzmun eynidir. Həmən bu İmam Zeynalabidindən gələn hədis İmam Rızanın hədisində nə eləyir? Təsih eləyir. Baxmayaraq ki, İmam Rızadan nəql eləyənlərin biri, məsələn, zəifdir, yalancıdır, filandır. Biz onu dayanırıq orada. Başqa bir etibarlı hədislə bu məzmun qəbul oldusa, bunu da yükləyirik onun üstünə, deyirik, səhihun li qeyrihi, başqasına görə səhih. Deməli, bir növ hədisimiz İmam Baqir əleyhissalamdan olan hədis səhihdir və məzmun da imamla həcdə görüşmək. İmam Cəfər Sadiqdən olansa zəifdir məşhurun nəzərində və bu səhihlə zəifi bir yerə cəm eləyəndə o zəifdə nə olur? Qalxır, etibarlı bir həddə olur, səhihun li qeyri. Xülasə, oxuyuram hədisi. Üsul Vəsaili Şiyə Hürrül Amilinin həc bölməsi 14-cü cil 19310 nömrəli hədis. Hədisin sənədi səhihdir. Deməli, Şeyx Yusuf Əl-Bəhrani Hədaiqin Nazirə kitabında deyir Səhihəti Zürarə. Həmçinin də rəhmətli Ayətullah Uzma Şeyx Müntəzəri Əd-Dirasat kitabında o da deyir Səhihət Zürarə. İki böyük şəxsiyyət qədimdə və hazırda bu hədisin səhihliyini neynir? Təsdiqləyir. Deməli, etibarlı sənədli hədisdə Zürarə İmam Baqir əleyhissalamdan nəql. Qal. İnnəmə umirən nəsu ən yətu hadihil əhcar fəyətufu biha. Cəmahata əmr olunub ki, gəlsinlər, Kəbə evini neynəsinlər? Təvaf eləsinlər. Sümmə. Yəni, təvafdan məqsəd həccin əməlləri. Həccin əməllərin bitirdikdən sonra yətuna. Allah əmr eləyib, diqqət eləyin, ha, imam demir, mən deyirəm. Allah birinci əmr eləyib ki, gedin həcc ziyarəti və sonra əmr eləyib, gəlin bizim yanımıza. İmam Baqir əleyhissalam deyir, Allah əmr eləyib onlara ki, həccə gələnlərə, gəlsinlər bizim yanımıza. Nə üçün? Salamlaşmağa, hal-əhval tutmaq xeyir. Fəyuxbiruna bivilayəti. Gəlib bizə etiraf eləməlidirlər ki, biz sizin imamlığınızı qəbul edirik. Salavat zikr elə. Allahumma salli ala Muhammad ali Muhammad. Bunu ilə bitdi. Məsələn, şəxs gəldi, həcc ziyarətində imamı tapdı, dedi, sən mənim imamımsan. Mən sənə iqtida edirəm, Allah Taala qiyamət günü məni sənin arxında qərar versin. Bu qədər yetirmi? İmam deyir, yox, yetmir. Və yuradu aleyna nəsrahum. Və öz kömək dəstəklərini bizdən əsirgəmələrdilər. Kömək dəstəyi neylə? Dülünlən, qələmünlən, malunlan, o xumus zəkat ki verirsən, ha, xüsusən xumus. O nədir? Səhih sənəd hədisdə gəlir ki, imama köməkdir. Özdə imam ondan heç vaxt istifadə eləməyib. Onu kim istifadə eləyir? Fəqir, füqara, müskin, şəriət kitabları, elm tələbələri, filanlar. Onlar da nədir? İmamın kəlməsini və fikrini yaşadır. Cəmatı imamətə inirlər, dəvət inirlər. Deməli, Səhih sənəd hədisdə gəlir ki, həccə Allah əmr eləyib, ged həccə, Allah əmr eləyib neynə? Ged imamın yanına, onun vilayətini qəbul elədiyi etiraf elə və ona dəstək duracağını da neynəməlsən? Nümayiş elətdirməlsən ki, mən malım yoxdur, canım var, qələmim var, dilim var, fikrim var, gücüm var və s. ilahi. Nə kömək eləyə bilərsənsə, onu imama neynəməlsən, təqdim edəməlsən. Bu bir hədis. Deməli, Şeyx Səduq İləlil Şərayiqdə, Üyun Əxbar-ı Rızada da bu hədisi gətirib.
Şeyh Kuleyni Əli ibn İbrahimdən də Üsul Kafidə bu hədisi gətirib. Bu bir məzmunlu hədis. İndi diqqət edin. 19318 nömrəli hədisdə başqa bir radidən nəql olunur. Deməli, burada Zürarə İmam Cəfər Sadiq əleyhissalamdan bu mövzuda danışır. İndi isə Əbu Həmzə Sumali deyir ki, dəxəltu ələ Əbi Cəfər. Daxil oldum İmam Baqir əleyhissalamın yana. Və huvə calisun ələbbab. O qapının yanında oturmuşdur. Əllədi iləl məscid. O qapı ki, ara açılırdı, meçidə təmək. Və huvə yandur ilən nas, Kəbə evinin meçidə tərəf açılan bir yerdə oturub, Kəbə evinin açılan tərəfdə oturub, imam baxır cəmaata, və diqqət edin. İmam yandur ilən nas yatufun. Görür ki, cəmaat neyiniyir? Təvaf. Qalə ya Əbə Həmzə, bimə umiraha ula. Ey Əbu Həmzə Sumali, o təvaf eləyənlərə Allah nə əmr edir? Belə bir sual. Əbu Həmzə deyir, fələm ədri ma əruddu əleyh. Bilmədim imama nə cavab verir? Ki, təvaf eləyirlər, namaz qılırlar. Axı, imam bunları görür. Məsələn, belə deyəndə, bir nəfəri görürəm, namaz qılır. Yanımdakına deyirəm ki, bu adam nə edir? Görür ama namaz kılır, azan dedi, iqamət dedi. O ağlı başında adamdırsa, mənə deməyəcək namaz kılır. Çünki mən görür ama o namaz kılır. Deməli, namazdan başqa şey mən nəzərdə tuturam. Bu neyinir? Çünki mən bilirəm namaz nədir, ona elə namazı mən örgətmişəm. Yanımdakından soruşuram, bu neyinir? İmam belə bir sual. Fəqalə innəmə umiru ən yatufu bihadihi ləhcar. Deməli, imam cavabında eyni Zürariyə dediyi cavabı Əbu Həmzə Sumaliyə deyir. Deməli, onlara innəmə, yalnız və yalnız onlara əmr olunub həc işlərini yerinə yetirsinlər. Thümmə yətuna, sonra gəlməlidirlər bizim yanımıza. Fəyu'limunə vilayətə və bizə xəbər verməlidirlər, etiraf eləməlidirlər ki, onlar bizim vilayətimizi, imamətimizi qəbul ediblər. Deməli, bu hədis zəifdir, sənədi. Amma o birisi hədisin sənədi nədir? Səhihdir. Əbu Həmzənin hədisi zəifdir, Zürarəninki səhihdir. Bu zəifi qoyruq ara, o səhihin üstünə öz təsdiqinliyini tapır. Belə bir yollar da var. Deməli, etibarlı sənəddir. Hədisdə gəlir ki, həccü eləyirsən, imamını nə eləyirsən? Tapırsan. Tapırsan. Tapmasın nə olacaq? Tamam deyil. Batil deyil. Qəbul eləmirsən, o başqa məsələ. İmamı qəbul eləmirəm, o başqa mövzudur. Həc, oruc, namaz, o hər yerə gedəcək. Amma gedib, həc ziyarətini eləyib, amma bu məsələyə əməl eləmir. Handa ki, Allah əmr edir. İmam deyir, Allah əmr edir. Və hədis də nədir? Etibarlıdır, kitab da etibarlıdır. Bu bir növ hədis. Gəlirik ikinci növ hədisə. 19312 nömrəli hədis. Züreyh el-Muharibi İmam Cəfər Sadiq əleyhissalamdan nəql eləyir. Allahın bu kəlməsinin təfsirində. Nə diqqət edir? Əl-Həd surəsi 29-cu ayə. Sum bismillahirrahmanirrahim. Summəl yaqdu təfəsəhum. Vəl yufu nuzurəhum. Vəl yəttaffafu bil beyt əl-ətiq. Deməli, təfəs nədir? Te, fa və pəltəsə, təfəs. İndi istifadə olunmur. Hansı ərəbdən soruşsun ki, təfəs nədir Quranda gəlib? Deyəcək, qardaş, mən bilmirəm. Və haqqı da var, çünki istifadə olunmur. Təfəs termindir, dini bir termindir.
Deməli, həc ziyarətində və yaxud ümumən insan çimmir, duş qəbul eləmir, məsafə qət eləyir, bədənində heç bir təmizlik işinə baxmır, saçını, məsələn, kəstirmir, üz gözünə əl gəzdirmir, çimmir. Ümumən, belə bir duruma ərəb dilində deyərlər nə? Təfəs. Pəltəsin. Yəni, zahiri çirkinlik. Qısası belə, zahiri çirkinlik. Həmən bu ayənin təfsirində, deməli, 29-cu ayənin təfsirində, deməli, nəzirlərinə vəfalı olmaq və Kəbəni təvaf etmək və təfəsi yerinə yetirmək. Üç şey var ayədə, təfəs, nəzir, bir də təvaf. Həc ziyarətinin nəzirə nə dəxli var? Yəni, həc ziyarətinin bölməsində bir nəzir varmı? Yəni, həccə, nəzir verə bilərsən, o başqa. Həc mövzusunda nəzir. Həmən bunun təfsirində diqqət edin. Yərhəməkum. Sümmə yəqlu təfəsəhu. Təfəs, imam izah edir bir hədistə, saç-saqqalı ehramdan çıxmaq qəsdi ilə neynəmək? Çıxmaq. Kəsb. Dırnaq təmizləmək. Bədəndə olan tullantı tükləri neynəmək? Müəyyən yerlərdən təmizləmək. Təfəs, məşhur zahir budur. İmam bu izahla birinə belə deyir, başqasına başqa söz deyir. Bax, diqqət edin. Deməli, Abdullah ibn Sina İmam Cəfər Sadiq əleyhissalama deyir, İnnə Züreyhən həddəsəni ənkə ənəkə qultə liyəqdu təfəsəhum liqa'əl imam. Abdullah ibn Sinan deyir ki, Züreyhil müharibinə görüşdüm, ondan bu ayənin təfsirini soruşdum, təfəs nədir? Dedi ki, məsum imamla görüşmək. Quranda. Deməli, bu Şeyx Məhəmməd Həsən Cəvahiril Kəlamda deyir, ha, Quranda bu mövzunun kökü var imamla görüşmək, Həd surəsi 29-cu ayəni deyir. Deməli, Abdullah ibn Sinan təəccüblə sual verir. Züreyhil müharibi ilə görüşdüm, dedim, təfəs nədir? Dedi, Cəfər Sadiq mənə deyib ki, təfəs imamla görüşməkdir həzdə. Və mən sizdən soruşmuşam, mənə demişsiniz ki, təfəs nədir? Dırnaq qırxmaq, saqqal qırxmaq, bədəni təmizləmək. Bu necə olacaq? Təfəs nədir? Mənə bir söz demişsiniz, Züreyhil müharibiyə başqa söz demişsiniz. Qalə sadəqə Züreyh və sadəqdə. Züreyh də düz deyir, sən də düz deyirsən. İnnə lil Qur'ani zahirən və batinən. Qur'anın bir zahiri mənası, bir də batini mənası. Mən yəhtəmilu ma yəhtəmiluhu Züreyh. Züreyhin daşıdığı əhl-i beyt elmini kim daşıya bilər? Yəni ona bizə öyrədilmiş xüsusi ilmdən vermişəm. Amma sənə zahir vermişəm. Deməli, təfəsin batini mənası nədir? İmamla həc ziyarətində görüşmək. Hədisin sənədi zəifdir. Amma bunu neylə təsih edirik? Quran. Zürarənin hədisi ilə. Həcdə imamla görüşmək hədislərinin hamısı nədir? Etibarlıdır və səhiddir. Baxmayaraq ki, silsilədə bəzi ravilər nədir? Zəif çıxa bilər. O zəifləri səhihlərlə neylə təsih edirik? Deməli, səbrilər deyəcək. Əvvəlcə təhvil alaq, sonra müzakirə edək. Namazdan sonra burdayam, bir saat, iki saat oturaqın, sualların hamısına cavab verəcəm. Salavatçı. Allahümə salə alə Muhammed, ali Muhammed. Əllamə məcə
Məclisinin Bihar-ül Ənvarında bu hədisə izah edir. Əllamə Məclisi buyurur ki, Kəmə vərədə fi əxbarin kəsirə fi qovlihi yufunə bin nəzir. Deyir, çoxlu hədislərdə var ki, o həd ziyarətində nəzir məsələsi nəzər gətirir. Ki, hədislər var ki, Ənnən nəzrə huvəl əhdül ləzi əxəzə əleyhim fil misaq bil vilayət. Misaq aləmində Allah Taala bəndələrdən Əhl-i Beyt vilayətinə aldığı əhddir. Quranda ayə nədir? Belədir. Allah Taala Adəmin zürriyyəsini belindən çıxarır və özünün onların xaliqi, Rəbbi olduğunu təqdim eləyir. Ələstu bi Rəbbikum, sizin Rəbbiniz deyiləmmi? Qalu belə. Dedilər nədir? Bəl. O ayənin təfsirində fəqət tohid mövzusu o imamət, nübuvvət və s. və s. Əllamə Məclisi Bihar Ənvarda deyir ki, bu həc ziyarətində, bax, buradakı nəzr, nəzrə vəfa, yəni Əhl-i Beyt vilayətinə vəfalı olmaq deməkdir. Deməli, amma təfəs çox gözəl izah edir. Deyir ki, təfəs zahiri çirkinliyidir. İmamla görüşəndə nə olacaq? İmam bəyəm sənin üz-gözünü samana salacaq, bədənində olan çirkabı aparacaq. Sizi paklayan Allahdır. Sizi paklayan Rəsuludur. Sizi paklayan şeytan riczindən sudur. Sizi paklayan Rəsul kəlməsinin içində imam da gelir. Deməli, imamla həcdə görüşən mənəvi bütün çirkabını neynəyəcək? Aradan aparacaq. Mən bu baxımdan deyirəm, həccə gedən əzizlərimiz, həccə gedən möminlərimiz, orada sən imamı neynəyəcəksən, axtaracaqsan. Harada axtaracaq? Böyük yerdir. Yenə deyirəm, hədislərimiz var, etibarlı sənəddir hədis. Ki, imam zaman ağa salavat zikr edir. Hər il həc ziyarətində olur və xüsusi yerlər də var. Məqam İbrahim arxasında namaz qılır, orada görə bilərsən. Duanı harda edir? Müstəcar və yaxud mültəzəm deyilən yer var. Daşla qapının arasında o bir metrəli və ya daha az məsafə orada. Orada imam neynir? Dua eləyir. Və hətta səhih-i sənət duada var ki, imamın duasında. Ya Rəb, mənə verdiyin vədəni tezliyi zənnəyinə həyata keçməsinə yardımcı ol. Yəni, zuhurumu imam da tezləşməsinə Allahdan izləyir. Deməli, istəyir. Orada görə bilərsən, Ərafatda görə bilərsən, o yerlərdə imamı neynəyəcəksən? Axtarmazsan. Tapdın, xoşalın. Tapmadın, bu məqsədlə getmirsənsə, o əlin sənin çiynivə neynəyəcək? Nətərsə qoyacaq, səni başlamalıdır. Bu məqsədlə neynirsən, əgər oraya gedirsənsə. Amma yox, imam yadva düşmür. Qoy, mən sahat qastincasında qalam. Ki, pəncərədə Kəbə evinə açılsın. Başqa yerdə, otaqda razı deyiləm. Bu adam imam axtarmır. Bu adam paçlanmağa getmir. Deməli, Quran-ı Kərimdə bizim imamlarımızdan gələn etibarlı sənətli hədislərə əsasən həd ziyarətinin kamalı, tamamı imamla görüşdədir. Tapa bildin də, bilmədin də, yenə də əgər ixlasla sən getmirsənsə, bu məqsədin varsa, bilginən ki, onun əli çiyinivə toxunacaq. Allah'a and verəm, İzzət Cəlalına xatir, bizləri imamətdən uzaq salmasın. Peyğəmbərin və Əhl-i Beytin göstərişlərinə əməl eləyənlərdən qərar versin. Amin. Cəlalına xatir, xəstələrə şəfa versin. Amin. Allah Taala vətənimizi əminaman qərar versin. Amin. Allah Taala əsgərlərimizi salim, qanim ailələrinə qovuşdursun. Amin. Allah Taala zamanə imamının zülfünü təcil eləsin. Amin. Kamil həc etməyi bizə müvəffəq eləsin. Amin. Qullarımızın qəbul müstəcab olması üçün
Peygamber Əhl-i Beytinə salavat.